Müştəri mənim yanıma gəlib qaşına tük effekti elətdirirsə hansı üstünlükləri əldə edir? Bu qrafikin sol tərəfində yanıma ilk dəfə gələn müştərilə aid üstünlüklər qeyd olunacaq. Qrafikin sağ tərəfində isə həmin müştəri təkrar yanıma gələndən sonra hansı üstünlüklər əldə edəcək? 1. Forma nə gözəl oldu. Wow. 2. Qaşımın forması həm də səliqəli oldu. Wow. 3. Qaşım həm də dolğun görsənir. Wow. 4. Bununla yanaşı həm də mənim qaşlarım təbii görsənir. Wow. 5. Cızıqlar nə qəşəng dəndən görsənir. Wow. 6. Ustanın istifadə etdiyi boya göyərmir, qızarmır, bozara bilər amma wow. 7. Prosedurdan sonra və gələcəkdə dəridə iz və çapı qalmır. Wow. 8. Tük effekti dəridə 6 aydan çox qalacaq, hətta 2 ildən çox. Wow. 9. Bir dəfə istifadə olunan alətlər sterilizasiya yüksək səviyyədə infeksiya düşə bilməz. Wow. 10. Qaşlarımın öz tüklərinin kökü zədə almır, qaşlarım tökülmür. Wow. 11. Ən son texnologiyayla mənim qaşım işləyəcək. Wow, I am shocking. Demək siz ilk dəfə yanıma gələndə bu təəccüblü wow hisslərini yaşadınız. Tutaq ki, bu baş verdi 2017-ci ildə, 2018 fərqi yoxdur, 2019, 2020, 2021. Bəs 2022-ci ildə təkrar gəlsəz, nə dəyişəcək? Birinci, gözəl forma idi. Forma yenə də gözəl olur. Qalınlaşdırmaq olar, uzatmaq olar, amma nəticə etibarilə çox da güclü dəyişiklik olmur. 2. Səliqəli forma yenə də səliqəli qalır, wow hissini yaşamırıq. 3. Qaş dolğun idi də yenə də dolğun olur. Yəni ki, təəccüblü bir şey yoxdur. Amma qeyd edim ki, təkrar işləyəndən sonra köhnə iş biraz kölgə yaradır və qaş daha dolğun görsənir. 4. Qaş təbii görsənir, bəli, yeniləndən sonra da elə eyni qayda yenə də təbii görsənir. 5. Dəndən cızıqlar, bəli, yenə də dəndən çəkirik o cızıqları, amma ki, köhnə iş nisbətən kölgə yaradır, qaş daha dolğun görsənir. 6. Boya göyərmir, qızarmır, amma bozara bilər, bəli, bu punkt olduğu kimi qalır. 7. İz və çapı qalmır, bəli, təkrar işləyəndən sonra da iz və çapı qalmır, elə əvvəlki qaydada heç nə dəyişmir. 8-ci punkt qalma müddətinə aiddir. Nəhayət biz bir əlavə plus tapdıq. Qalma müddəti daha da uzanır yeniləndən sonra. 9. Adnaraz və alətlər sterilizasiya hamısı eyni qaydada qalır. 10. Öz tüklərini zədə almır. Bəli, elə yeniləndən sonra da öz tüklərini zədə almır. 11. Ən son texnologiya. Burada möhtəşəm bir dəyişiklik baş verir. Bu nə deməkdir? Məsələn, 2017-ci ilin ən son texnologiyasından bilsin qaşınızı əgər işləmişdiksə, 5 ildən sonra 2022-ci ildə artıq yeni texnologiya mövcuddur. Məsələn, nanobrus PM texnologiyası daha qalıcıdır, daha təbii görsənir və boyanı çox vaxt olduğu kimi olduğu rəngdə saxlayır, bozarmağın qarşısını nisbətən alır. Bu həmçinin yeni çıxan boyalara da aiddir. Yeni nəsil boyalar nisbətən bozarmağın qarşısını ala bilir. 2 dənə fərqli punkt oldu gördüyünüz kimi. Belə nəticə gəldi ki, siz əvvəl əgər gəlmişdinizsə, sizdə 11 dənə dəyişiklik olmuşdu qaşınızda, siz buna təəccüblənmişdinizsə, yeniləndən sonra cəmi 2 dənə punkt dəyişir. Yəni sizin qaşınızda 20-30% dəyişiklik olur. Bunu nəzərə alın mütləq şəkildə. Əgər boya sizin qaşınızda çox bozarıbsa, amma siz nisbətən açı rəng istəyirsinizsə, əgər cızıqlar sizin dərinizdə yayılıbsa, əgər siz öz ustanızın indiki əl işini daha çox bəyənirsinizsə və zamanla ayarlaşıb yeni texnologiyadan faydalanmaq istəyirsinizsə, necə ki sizin qaşınızı fi boyalarına işləmişiksə, eyni qaydada bizdə fi lazer aparatı var və həmin lazer bizim boyamızı bir uzağı 2 seansa silir. Köhnə işi sildirib yeni texnologiyadan faydalana bilərsiniz. Hamıya uğurlar, diqqətə görə təşəkkür.